Birinci sıra birinci konusu oldu. Buraya olayım hadi. Salam bana. Ha. Geçin. Hoş gördük. İlk öncə özünüzü təqdim edin Zəhmət. 100 sual Şəmkir Daşkəsən dairəsinin 016 sual məntəqəsinin sədri Talih Hüseynov. Talih müəllim, seçki necə gedir? Yaxşı gedir müəllim. Yəni seçkilər yaxşı gəlirlər. Yəni hələ növbə də yaranır. Yəni bu saata qədər nə qədər seçici? Haradasa 250 nəfər müəllim keçibdi. Seçki zamanı qanun pozuntusu olmuş? Xeyr müəllim, hələ heç nə olmayıbdır. Şükür Allaha, Allahın köməyinə heç nə yoxdur. Yəqin ki, olmayacaqdır inşallah. Təşəkkür edirik sənin müsahibəmizə görə. Çox sağ olun müəllim, minnətdaram. Hər vaxtımız xeyir olsun. Sizi təqdim edirəm. Babayev Əfsanə İsmail qızı. Müşahidəsiz sizdə. Bəli. Nə qədər seçici müraciət edib bilirsiniz? Haradasa 250 nəfər seçici. Bəs seçki zamanı qanun pozuntusu görmüsünüzmü? Xeyr, heç bir qanun pozuntusu olmayıb. Seçicilərimiz də çox fəal iştirak eləyirlər. Çox razıyıq, sakitlikdir. Çox sağ olun, minnətdarıq. Sağ olun. Sağ olun.